Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailovun iştirakı ilə medianın 2022-ci ilin yekunlarına dair hesabat konferansı keçirilib. Konferansda Əhməd İsmailov ötən il görülən işlər barədə məlumat verib. Bildirib ki, media haqqında qanun fevralın 8-də təsdiqlənib, media tərəfindən hazırlanmış 8 normativ hüquqi akt layihəsi imzalanıb, qəzet, xəbər saytı və jurnalistlərin məlumatlarını sistemləşdirilməsi məqsədi ilə media reyestri fəaliyyəti başlayıb. Jurnalistlərə güzəştli ipoteka kreditindən istifadə etmə hüququ tanınıb, media məhsulları və həmin məhsulların istehsalı ilə bağlı kağızın idxalı və satışı əlavə dəyər vergisindən azad olunub, deyə icraçı direktor vurğulayıb. Çap mediasının rəqəmsal transformasiyasının dəstəklənməsi məqsədi ilə e-köşk, qəzet və jurnalların rəqəmsal abunə və satış platforması, həmçinin Azərbaycanın ilk milli rəqəmsal media təhlil platforması Matrix proqramı istifadəyə verilib. Qeyd edilib ki, beynəlxalq əməkdaşlığın qurulması çərçivəsində ümumilikdə 14 görüş keçirilib, xarici və beynəlxalq təşkilatların nümayəndələrinin iştirakı ilə 4 tədbir təşkil edilib, agentlik media ilə bağlı 11 beynəlxalq tədbirdə təmsil olunub. Milli Mətbuat günündə 20-yədək ölkədən olan xarici media nümayəndələri, ekspertlər və yerli media nümayəndələri daxil olmaq ümumilikdə 200 nəfərin iştirakı ilə Şuşa şəhərində mediada qlobal trendlər, yeni çağırışlar, beynəlxalq media forumu keçirilib. Əhməd İsmailov bildirib ki, mediada 500-ə yaxın jurnalist və media subyekti ilə görüşlər təşkil edilib. 60-dan çox dövlət qurumunun mediaya məsul əməkdaşları üçün seminarlar olub, media menecerlərinin və jurnalistlərin peşəkarlığının artılması məqsədi ilə yerli və xarici mütəxəssislərin iştirakı ilə 800 nəfərə əhatə edən təlimlər keçirilib. Medianın icraçı direktorunun sözlərinə görə, Anadolu agentliyi ilə birgə jurnalistlər üçün hazırlanan onlayn video təlim platformasına dair işlər yekunlaşmaq üzrədir. Həmçinin agentliyin hədəfləri barədə məlumat verən Əhməd İsmailov bildirib ki, əsas hədəflər ənənəvi medianın rəqəmsal mediaya uğurlu keçidinin təmin edilməsi, media subyektlərinin kadr, infrastruktur və texniki potensialının gücləndirilməsi, media subyektlərinin uğurlu biznes modelinin formalaşdırılması, cəmiyyətin mediaya etimadının artırılması, media subyektlərinin müasir dünya trendlərinə uyğunlaşdırılmasıdır. Medianın fəaliyyət istiqamətləri barədə danışan Əhməd İsmailov qeyd edib ki, bunlar əsasən normativ hüquqi bazanın təkmilləşdirilməsi, media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirilməsi, media dəstək layihələrinin həyata keçirilməsi, jurnalistlərin peşəkarlığının, media sahəsində təhsilin keyfiyyətinin artırılması, medianın kommunikativ aktivliyi, beynəlxalq əməkdaşlığın inkişafı, araşdırma və təhlillərin aparılmasıdır. Konfransın sonunda medianın icraçı direktoru jurnalistləri maraqlandıran sualları cavablandırıb. Yaqut Aslanova, Samir Paşayev, 2 Sahil TV.